Salam və xoş gördük. Kanalımıza xoş gəlmisiniz. Əgər bu cür aktual xəbərləri izləmək istəyirsinizsə, kanala abunə olun, videonu bəyənib dostlarınızla paylaşmağı unutmayın. Bu gün sizə çox kədərli bir xəbər haqqında məlumat verəcəyik. Məlumatlara görə, tanınmış müğənni Kamil Sərməsov faciəli hadisə nəticəsində həyatını itirib. İlkin xəbərlərə əsasən, sənətçi yol nəqliyyat hadisəsi zamanı ağır yük maşını ilə bağlı qəza nəticəsində dünyasını dəyişib. Hadisə ilə bağlı yayılan məlumatlarda bildirilir ki, qəza zamanı KAMAZ tipli yük avtomobili ilə bağlı bədbəxt hadisə baş verib və müğənninin həyatını xilas etmək mümkün olmayıb. Bu xəbər sənət camiəsində və onu sevənlər arasında böyük kədər yaradıb. Bu arada siz də kanalımıza abunə deyilsinizsə, indi abunə olub zəng işarəsini aktiv edin ki, ən son xəbərlər sizə dərhal gəlsin. Hazırda hadisənin hansı şəraitdə baş verdiyi barədə rəsmi qurumlar tərəfindən tam açıqlama verilməyib. Məsələ ilə bağlı yeni məlumatlar ortaya çıxarsa, sizə çatdıracaq. Məlumatlar BCC News mənbələrinə istinadən hazırlanıb. Videonu izlədiyiniz üçün təşəkkür edirik. Belə xəbərləri